Gürcüstan vətəndaşını Zaqatalada avtomobil vuraraq öldürüb. Hadisə rayonun Qandaq kəndində baş verib. Kənd sakini 71 yaşlı Fərman Cüməliyev idarə etdiyi VAZ-2107 markalı minik avtomobili ilə Gürcüstan Respublikasında qeydiyyatda olan və hazırda Qandaq kəndində yaşayan 62 yaşlı Şamama Cəlalqızı Şabanovanı vurub. Hadisə zamanı müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan Şamama Şabanova Zaqatala rayonu mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Daxil olarkən xəstənin ümumi vəziyyəti olduqca kritik, travmatik şok vəziyyətindədir. Xəstəyə müvafiq yardımlar göstərilməsinə baxmayaraq, xəstədə ölüm faktı qeydə alınmışdır. Ölümün səbəbi ağır travmatik şok və çanaq sümüklərinin çoxsaylı sınığıydı. Şamama Şabanova aldığı ağır xəsarətlərdən xəstəxanaya yerləşdirildikdən bir neçə saat sonra dünyasını dəyişib. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır.